dünyada bir insan yaşayırdı. Onun üç arzusu vardı. Yüksek maaşlı iş, güzel kadınla aile kurmak ve bütün dünyada meşhur olmak. Qış vaxtı bu insan məşhur firmalardan birinə müsahibiyyə tələsirdi. Birdən qarşısında yaşlı bir kişi yıxıldı. İnsan düşündü ki, bu adam yəqin ki sərxoşdu. Əlini uzadıb kömək eləmədi. Nəticədə şirkətə vaxtında çatdı. Müsahibə uğursuz keçdi. Onu istədiyi vəzifəyə götürmədilər. Bir gün insan yay axşamı şəhərdə gəzirdi. Birdən küçədə bir dəstə adamın tamaşa göstərdiyini gördü. Adam az idi. Lakin piyes maraqlıydı. Bizim insan çıxıb getmək istədikdə, üzü qrimli yaşlı qadın onun yanına gəldi. Soruşdu ki, tamaşa xoşunuza gəldi mi? Amma insan onunla danışmadı. Üzünü turşudub getdi. Bir gün yağışlı gecə idi. İnsan evə tələsirdi, çox yorulmuşdu, dincəlmək istəyirdi. Gördü ki, küçədə bir qadın ağlayır. Qadın skamyada əyləşmişdi, su içindəydi. İnsanı görən qadın ondan kömək istədi. Evində bədbəxtlik baş vermişdi. Lakin insan qadına məhəl qoymadı. İsti vanna və rahat yatağını arzulayırdı. İnsan bədbəxt həyat sürdü və öldü. Öldükdən sonra həmişə yanında olan mələyi gördü. Ona dedi, bilirsənmi, mən bu həyatda bədbəxtliklə yaşadım. Üç arzum var idi. Heç biri həyata keçmədi. Mələk dedi, əziz dost, mən çox çalışdım ki, sənin arzuların həyata keçsin. Sənəsə sadəcə əllər, gözlər və qəlb lazım idi. İnsan dedi, nə danışırsan, o nə deməkdi? Mələk dedi, yadındadır qış vaxtı yerə yıxılan o qoca. Sənin işləmək istədiyin şirkətin önəmli adamıydı. Sənsə kariyera həvəsindəydin. Səndən tələb olunan sadəcə əlini uzatmaq idi. Yadındadır küçədə tamaşa göstərən adamlar? Yaşlı qadın qrimində bir xanım sənə yaxınlaşdı. Sual verdi. Heç ona qulaq da asmadın. O, çox gözəl bir xanım idi. Səndən də xoşu gəlmişdi. Onunla ailə qursaydın, xoşbəxt olacaqdın. Səndən tələb olunan gözlərin idi. Sən onu qoca qadın bilib, üz çevirdin. Yadındadır yağışlı havada ağlayan qadın? O, məşhur yazıçı idi. Onun ailəsində faciə baş vermişdi. Küçədə idi. Sən ona dəstək verib kömək ola bilərdin. Onun sınıq qəlbindəki kədəri aradan qaldıra bilərdin. Osa sənin hikmətli, təsəlli dolu sözlərindən ilhamlanıb bir kitab yazacaqdı. O hadisəni qeyd eləyəcəkdi. Kitab az müddətdə məşhur olacaqdı. Və hamı səni müdrik, xeyirxax insan kimi tanıyacaqdı. Səndən tələb olunan sadəcə qəlb idi. Sənsə diqqətsiz oldun, dost. İnsan həsrət çəkdi. Peşmanlıq içini bürüdü. Lakin gec idi. Bunu oxuyan dost, bəs həyat bugün sənə nə verir? Yadında saxla. Xoşbəxtliyin tapmaca siması var. Əlbəttə ki, bu uydurulmuş bir əhvalatdır. Lakin hər bir əhvalatda bir həqiqət var.